Dostlar, salam, hər vaxtınız xeyir olsun. Deməli dostlar, biz bugün artikıllar barəsində danışacağız. Əslində artikla bağlı bir video paylaşmıştım. Bəzi yoldaşların hoşuna gəlmədi, mən də sildim. Dedim, yenisini çəkərəm. Çalışacağım qısa, gedim sadəcə bəzi hissələrdə sizin üçün açıq qapı qoyacağım. Yəni SS eləyib ekran görüntüsünü götürə bilərsiniz. Sonraki çalışmalarda sizə faydası toxuna bilər. Eləcə də bəzi hissələrində bunu bəri başdan deyirəm. Sonra deməsinlər ki, müəllim copy paste eləyib. Zaten heç kim özündən nə kitab yazmır, nə də material hazırlamır. Bizimkilərin yox, ingilislərin deyək ki, materiallarına və saytlarına istifadə edirik. Bunu da sizinlə bölüşürük, paylaşırıq. Murphy 2019, Blue Murphy Intermediate Level. Onun article bölməsindən istifadə eləmişəm. Yəni səhifələri olduğu kimi SS eləyib bu materialda vermişəm. Birazdan o hissələrə də gələcəyik. Sürətli şəkildə gedirəm, yəni qısa və net. Article elə bir mövzudur ki, biraz yox ya bayağı əzbərə dayanır. Bir də məntiqə dayanır. İstisnalar da var. İçində əzbər olanlar da var. Heç ömrümüzdə görmədiyimiz belə deyək terminler, sözler, ifadeler vs. Bundan işlenir, bundan işlenmir. Gerek ingilis dilinin içinde o kadar olasan ki, neyin, belə deyək, hansı sözde, hansı artikelin işlendiğini bilirsin, ya işlenip işlenmediğini bilirsin. Belə meseleler var. Deməli, standart iki yere bölünür. Müəyyənlik bildirən, bir de qeyri-müəyyənlik bildirən. Yəni, definite, bir de indefinite. Indefinite nə deməkdir? Qeyri-müəyyəndir. Bu, əslində, bizdə də var. Sadəcə, bizim dilimizdə article bəhsi olmadığından dolayı xarici dilləri öyrənən, hansı ki, orada article var, öyrənən soydaşlarımıza bu mövzu çətin gəlir. Çətin heç nə yoxdur. Sizə iki dənə cümlə deyəcəm, o ilə söhbəti tutasınız. Deyirəm ki, Əli, nə iş görürsən? Əli mənə deyir ki, kitab oxuyuram. Okay. Əli cümləni mübtədası. Mən kitab oxuyuram. Dajı, mən kitab oxuyuram. Mən cümləni mübtədası. Bu Əlin cavabıdır. Mən kitab oxuyuram. Mən cümləni mübtədasıdır. Kitab tamamlığıdır. Oxuyuram xəbər. Azərbaycan dilinin tamamlığı iki yerə bölünür. Belə deyək. Dajı, tamamlığın təsirli formu. Belə deyək. Təsirli halı. Belə. Təsirli halı iki yerə bölünür. Müəyyən, bir də qeyri-müəyyən formu. Əli nə oxuyur, nə sualına verən, yəni orada heç bir şəkilci yoxdur. Tamamlıq, nə sayılır burada? Təsir halının qeyri-müəyyən forması. Okay, Əli nə oxuyur? Əli kitab oxuyur. Bir də var, soruşam, Əli nə iş görür? Əli deyir ki, mən kitabı oxuyuram. Nəyi oxuyur? Kitabı. Bax, bu da tamamlığın, yəni təsirli halının müəyyənlik formasıdır. I şəkilci var orada. Yəni, bizdə də var əslində. İndi bunu ingiliscə desə, Əli deyəcək ki, I am reading a book. Mən kitab oxuyuram. Bilinir hansı kitabdan söhbət gedir? Yox. Hər hansı bir kitab, yəni bir kitab oxuyur. Amma mən bilmirəm hansı kitab oxuyur. Və Əli də bilməyimi istəmir. Zaten Əli bilir mən hansı kitab oxuyuram. Bilmir. Bəlkü, Əli bilir ki, mən bilmirəm hansı kitab oxuyuram. Onca bunu qeyri-müəyyən formada mənə nədir çatdırır? Yəni, kitab oxuyuram. Ümumiyyətlə, kitab oxuyuram. E-book. Amma Əli deyirsə, mən kitabı oxuyuram. Yəni, I am reading the book. The book. The burada nədir? Müəyyən. Yəni, mən kitabı oxuyuram. Bunu tərcüməçilər daha yaxşı bilər əslində. Yaxud desəm ki, I have a book. Mənim kitabım var. Ya da məndə kitab var. Və yaxud deyim ki, I have the book. Bu nə deməkdir? Kitab məndədir. Yəni, bilinir hansı kitab məndədir. Amma desəm ki, I have a book. Yəni, ümumiyyətlə kitab var. Yəni, sən bilmirsən məndə hansı kitab. Prosta kitab var. Sadəcə kitab var. I have the book. Kitab məndədir. Okey? Fikrimi yəqin ki, anlata bildim. İndi, bu indefinite, yəni qeyri-müəyyən, hansı isimlə qarşısında işlənir? Bax, hal-hazırda mə
cəhətdən izah eləməyə çalışdığım bir misallarla çalışdığım şəkildə bir şey haqqında danışırıq, amma o qeyri-müəyyəndir. Və yaxud o mənə və yaxud da mənə müəyyən, amma sənə müəyyən deyil. Okey? Yəni, mən istəməmsən bu barədə biləsən. Orada naməlumluq var. Müəyyənlik yoxdur. Dəqiqlik yoxdur. Bilmir söhbətlə. Bir adam gördüm yolda gedirdi. Ha, mən. Kitabın üstündə bir kitab var. Stone üstündə bir kitab var. E-book. Okey? Demək ki, haqqında ilk dəfə danışdığım və ya qeyri-müəyyən isimlər falan filan. Ya, bayaq danışdım şəkildə. Ha, bunların qarşısında EN artıqlı verəcək. EN zaten ikisi də eyni şeydir. Sadəcə özlərindən sonra gələn ilk səs. Bax, ismə görə yox. İsmin qabanı sifət də ola bilər. İlk səsə odaqlanacaqsınız. Sait səs olacaqsa, da bunu bilirsiniz, amma yenə sait səs olacaqsa, ənlə. Samit səs olacaqsa, e, student. E, s, s, student, e. An apple. A, apple. Onda ən verəcəm. Okey? Əla. Tübinin formaları. Nədir? Am, is, are, was, were, be, been, become, get. Ki, əldə etmək, malik olmaq anlamına. Have got. Bunlardan sonra adətən silent təksim gələrsə, en artıqlın yapışdıracaq. I've got a book, I have a book, I am a teacher, there is a book. Okey? Hər nəysə. Standart ifadələr, standart sözlər var. Okey, ki onların qarşısında en işlənir, yəni onlarda en işlənir. Biraz da bunlara toxunacaq. Didal cümlələrində what-dan sonra gələn silent əksim. Onda what-dan sonra en verəcəm. Saçdan sonra silent əksim gələsə en verəcəm. Ekranda görürsünüz. Quite əgər isimlərindən işlənərsə, təbii ki sifətin köməyi ilə işlənir. Bu hissəyə baxıram. Silent əksim varsa en. Rather özündən əvvəl, özündən sonra da olar. Silent əksimlə en. Very silent əksimlə e. Very-nin qabağında. Rather-nin qabağında e, amma rather-dan sonra en. A hundred, a thousand, a million, a billion, a few, a little, a lot of, a couple, a dozen, a number of, a great deal of, vesaire və ilaxı. Belə ifadələrimiz, sözlərimiz var. Bir də mən bunları çalışırdım yavaş-yavaş. Set expressions-lar var. Yəni, hazıra-nazı mən belə deyirəm. Hazıra-nazı ifadələrdir ki, bu ifadələrin tərkibində en artıqlı həmişə var. A grain of truth, məsələn. A lot of. An only child. A slip of the tongue. As a matter of fact. Have a cold. Go for a walk. For a while. For a long time. At a time. As a whole. Vəsəl-i və ilaxır. İndi, mən bunları bir neçə saniyəli belə saxlayacağım. Siz screen eləyərsiniz, screenshot. Əgər faydalanmaq istəyən olarsa, təbii ki, dərslərimizə qoşula bilər, yoldaşlar. Do somebody a favor. Ki, məsələn, neynəmək? Yaxşılığım. İndi burada Amerikan variantıdır, favor. British variantı burada you hərf olmalıdır. Have a good time, have a headache, have a problem, in a hurry, in a minute. Make a living, make a fortune, make an appointment, quite a bit of, quite a few, take a break, tell a joke, tell a lie. Ama hakikati demek, düzünü demek, tell the truth. The artıklından ne var istifade edilir? Müeyyendi. Bayaq da izah verməyə çalışdıq. Bir şey haqqında təkrarən danışırsa, yenidən danışırsa, deməli o müəyyəndir. Okey? Məsələn, Stones'da bir kitab var. There's a book on the table. Sən kitabı götürə bilərsən. Yəni, hansı kitab? İndizə haqqında danışdığımız kitabı. You can take the book. Oca, de dedimsə, demək ki, bundan qabaq həmin ismi sən xatırlatmışsan. Okey? Əla. Sonra kainatda, məktəbdə ola bilər, ölkədə ola bilər, hansısa bir yerdə ola bilər. Tək olan məndən bir dənədir. Okey? Tək olan isimlərin qarşısında the artıqlı. Məsələn,
Güneşten bir tane de, aydan bir tane de. Burada niye öz özüne sadece virgül yazılıb? Onu ben de bilmedim. The moon ola bilər, ola bilər. The prime minister, the president olar. Müəllim. Zaten sınıfta bir tane müəllim olur. Yani normal bir dərsdən daha sonra. Director. Okay. Veya lövhə, kapı. Yani kontekstdən de çok şey asılıdır. Sifətin üstünü dərəcəsinin qabağında zaten həmişə de. Ama hal-hazırda müasir ingilis dilinde durum dalaşım. Məsələn, yo. Müasir ingilis dilinde bəzən zərfin üstünün dərəcəsinin qarşısında de artıqlı verirlər. Sifətdən götürürlər. Bəzən de buradakı kimi tersine. Sıra sayıların karşısında D. Musiqi aletlerin karşısında eğer play sözü verilirse, bak, play fiilini ifa etmek, play fiilini musiqi aletlerin karşısında verirse D artıklı. Ama aparıp futbolun veya tenisin qabağına koyacaksa D artıklı vermeye ihtiyaç yoktur. Okay? Play the piano, play the guitar. Play the nağara. Yaxşı. Milletler. Bu bayda birazdan da görəcəyik. The British, the Chinese, the Turks, the Japanese. The Turkish deyə bir şey yoxdur. Bunu artıq neçən səfər deyim. Bəzi müəllim yoldaşlarımızın kitablarında the Turkish verib Türklər anlamında the Turkish Türklər mənasını verən and the Turkish deyə bir söz yoxdur ingilis dilində. Bəzi isimlerin, yox, sorry, sifətlərin qarşısında the artıqlı gətirib, isimləşdirib, cəmləndirə bilirik. The poor, the rich. Soyadların qarşısında zaten the artıqlı verib, cəmləndirə bilirik. The browns, brownlar. Əgər sayılan tək isim, söhbət heyvanlardan gedir. Əsasən, heyvanlardan. Yəni bir sinifi təşkil edirsə, okay? Həmin sinifin adından çıxış edirsə, o zaman əsasən heyvanlardan gedir söhbət. Onda həmin silent text-in qabında the artıqlı verərik. Okay? The lion is one of the strongest animals. Lion desəm onda hər hansı bir şeydən danışıram. Okay? Ümumi heyvanlar. Yəni, the lion is called the king of animals. Heyvanların kralı adlanır. Aslan, şir, parçala. Çaylar, çaylar, göller, okeanlar, denizler karşısında ne olacak? D artıklı. Ama bunların içinde göl meselesinde eğer lake sözüyle başlayarsa sizin gölünüz, onda D artıklına ihtiyaç kalmayacak. Lake Titicaca, Lake Alacöl, Kırmızı Göl, Bala Göl, ne deyin siz deyin. D artıklı olmayacak. Ama bu çaylara ait değil. Yani çay demesiz. Rive Amazon mesela onda D'ni silmeyesi. Öyle bir şey yoktu. Okey, bu göle aitti. Deniz okyan dediği dağ silsileleri. Dağlar. Dağlar. Okey. Ama tek bir dağdan veya zirveden söhbət gedirsə o olmayacak. Adalar. 1, 2, 3. Grup halında. Aha, de artıklı veriləcək. Ama söhbət bir dənə adadan gedirsə, verilməyəcək. Okey? Yəni, Alp dağları, Himalay dağları, nə bilim, Qafqaz dağları, okey. De artıklı ver. Ama Everest, Aconcagua, McKinley, nə bilim, Elbrus, de artıklı verməyəsiniz. Okey? Adalar qrupu, The Philippines, The Bahamas, S verəcək, ama Mozambik ölkədir. Yox, Madagaskar. Bir adı atsın, Madagaskar. Verməyəcəm. İndi güya məşhur tikilib tarixi binalar nəmin. İndi biraz onu ətraflı daha yaxşı danışacağız. Onu boş verin, geçsin. Ölkə adları, qitə adları, şəhər adları olmayacaq. İstisnalar var. Ayrı o heç. Ama sizin ölkə adınız United Kingdom, the United States, İçində Federation, Republic, ya bu tipli sözler varsa, Əmirlik, mesela, Çin Xalq Respublikası ve 2-3 sözden ibarətdir mesela, o zaman
the article'ı veriləcək. Okay. Bəzi ağıllı insanlar hələ də Ukraine sözünün qabağında the article'ı verir ki, o sovetin vaxtında qaldı. Dil hər dəfə yenilənir. Yeni informasiya alidə olmaq lazımdır. Köhnəyə yox. Next və last. Əgər növbəti, sonuncu mənasını verirsə və zaman zərfləri ilə işlənmirsə, o zaman qarşısına the article. The next station, the last station. Amma zaman zərfləri ilə işlənərsə, next month, last week, onda məna da dəyişir. Və the article-na da ehtiyac qalmır. Cəhətlərin qarşısına the. Bu cəhətlər barəsində birazdan danışacaq əla. In the evening, in the morning, in the afternoon, yəni inləni veriləndə bu üçün də qabağında the. Dillərin qarşısında, əgər dilin qarşısında, belə deyək də, the article-ı bütün dillərə aid deyil də, məsələn, English. Qabağında the article-ı verilirsə, bu şey dil olmaqdan çıxır, bu ingilislər mənasını verir. Language sözün verər isə, aha, o da the article-ı vermək. The English language, the Russian language. The German language, okay? The Japanese language, language özüm deyirəm. The Chinese, yaxşı, language. Amma, siz language sözün sildiniz, amma hələ də ingilis dili, yapon dili, çin dili demək istəyirsə, onda the article-ını da siləcəksiniz. Chinese, çin dili demək idi. The Chinese language, bu da çin dili demək idi. D-ni silsən, gərək language-i də siləsən. Yenə də oldu, çin dili. Okay? The present, the past, the future. İndi keçmiş gələcək, the article. Və set expressions with the. The ilə olan set expressions. Yenə yavaş-yavaş aşağı düşəcəm. Siz neyin, skin eləyə bilərsiniz. At the beginning, at the end. The latest, at the moment, at the present time, at the most. At most da var sinonimdə. At the same time, at the scene of, by the way, do the dishes, get to the point, go to the cinema, in the beginning, in the center, in the middle of, nə bilim, nə? In the end, in the face of, in the middle of, nəyəsə, da hamısını oxumuram. Siz neyin? On the other hand, on the one hand, on the way, on the house, out of the question. Siz bunları screen eləyin. Under the weather, the other day, on the whole. What is the difference? What's the matter? What's the point? On the radio, on the phone. Good. Və zero article. Zero nədir yoldaşlar? Sıfır. Sıfır nədir? Boşluq. Yəni mən yoxam. Article deyir ki, mən getdim yatmağa qardaş. Mən bugün bu sözün qarşısını işlənmirəm. Ən xoşuma gələn tərəfi budur. Sayılmayan və sayıla bilən cəm isimlər ümumi mənada işləndiyi zaman qarşısında article olmaz. Okay? Yəni, deyir ki, qaqaş, pul hər şeydir. Money is everything. Hansı money? Ümumiyyətlə, money-dən başım. Aha, onda article-a ehtiyac yoxdur. Alimlər çox çalışır ki, COVID-19-un vaksinin tapsın. Ki, güya tapıblar. Nəysə, hansı alimlər? Bu, həyatdakı alimlər deyirsə? Yox, ümumiyyətlə alimlər. Alim tayfası. Onda nədir? General anlamda danışıraq. Deməli, article-a ehtiyac yoxdur. Çünki qeyri-müəyyəndir. Elm və fən adları, idman növləri, dillərin özü, ingilis dili, fars dili, qabanda de artıq vermək ehtiyac yoxdur. Şəxs, yer, küçə, şəhər, ölkə, qitə və s. Bunlar birazdan yenə deyəcək. Və yaxud say və nömrə ilə göstərilən isimlər, səhifə 5, sual 7, qapı 10, otaq 8, artıqla ehtiyac yoxdur. Fəsillər, aylar, günlər, günün hissəli, yemək adları, dillər. Bunlarda da ehtiyac yoxdur. Amma altta nəsə göstərmişəm. Yəni, o qədər xırdalıq var ki. Düzə, hər xırdalın dalınca da girməyə, yəni, getməyə ehtiyac yoxdur. Əgər desəm ki, 94-cü ilin yazı, onu mən müəyyənləşdirmiş olaram. Yəni, həmin yazıdan danışıram. Ona görə burada D verəcəm. Və yaxud, bizim dildə də var əslində. Qaqaş, sən bir
Səhər yeməyi yeyirsən. Bu nə sualdır? Yəni, bir nahar yeyirsən. Bizim dildə də uyğun deyil. Amma bunu həmişə deyirəm. Yenə deyirəm. Bir dənə bomba nahar elədim. Bir dənə əla nahar elədim. Niyə bir sözün deyirsən burada? Yəni, general anlamda danışırdı. Bir nahar eləyirsən sən hər gün. Görürsən, deyə bilmirsən. Amma sən onu bəzək düzək versən, bəzəsən sifətlə falan. Bir dənə qəşəng nahar elədim. Pah. Bir dənə, nə bilim, breakfast elədim, məsələn. İndi o bir dənə nə deməkdir incisində? E deməkdir də. Yəni, bəzəsən sifətlə təyin edici deyək. Hə, onu da E artıqlını verə bilərsən. Okay? Next-lə, last-lə bu bayaq danışdıq. Və nəhayət set expressions. İndi bəzi yoldaşlar deyəcək ki, müəllim gedib Dimin, yəni köhnə adla TGDK-nın kitabından oğurlayıb. TGDK cüyü hardan oğurlayıb? Ruslardan. TGDK-dan oğurlamamışım. Narahat olmayın. O da deyib Ruslardan götürürdün yani. Belə deyə. İnternet doludur. Bəlkə internetdən götürüblər. Nə bilirsiniz? Yəni internetdən yazan nə bilim zero article-dan olan ifadələr, D-lə, E-lə, iyi o qədər şey gələcək. Mən də yazdım, belli bir qismini götürdüm. O zaman bunlar heç kim öyrənən deyil. Yəni öyrənənləri hamısını kimdə öyrənən? Ya bir dənə, iki dənə sual düşə ya da düşmüyor. Hər nəysə. İndi mən beləntisini yenə qoyacağım. Siz neyin? Screen eliyin. At best, at first, at last. At first sight, at least, at home. At noon, at once, at times, by chance, by heart. By mail, by mistake, day by day, for example. By metro, by taxi. Do homework face to face, from time to time. Deyir bu, by nəqliyyat vasitələri ilə. Go to bed, go to church. Go to school, go to work. Have breakfast, have dinner. Have fun, in advance. In depth, in detail. Okay. Ella. Of course, on board, on credit, out of town, on TV, out of date, play football. Yani öyle şeyler ki bayağı hakkında danışmışız. On foot, on hand, take care, take place. Time after time. Time of day, on sale. On time, up to date, out of order. Good. Bu D məsələsi heyvanlarla bağlı bayaq dedik. The giraffe is the tallest of all animals. Zürafə bütün heyvanların ən hündürüdür. Ama genel anlamda, hansı bir sayılan təqsim, genel anlamda, verəndə mütləq onun qarşısına en olur. Yəni standart budur. Söhbət silent təqsimdən gedirsə, general anlamda, yəni düşlər genel deyil. General anlamda danışanda en deyil. Silent təqsimdən isə onun general anlamı zaten qabaq en olmur. Onu düşürük, qalır nə? Boşluq. Okay? Bunlar barəsində danışmışıq. The old, the rich danışmışıq. The French, the Dutch, the British danışmışıq. Elə sözlər var ki, məsələn, burada deyir ki, bakın məsələn burada. An Italian da deyə bilərsiniz. Italians. A Mexican. Mexicans. Yəni bunların cəm forması S ilə düzəlir. Amma the Chinese, the French, the Dutch. Okay. Bunlarda E ehtiyacı yoxdur. Qitə adları yazmışıq. Yazmışıq. Ölkə adları, adalar. Söhbət bir tək adadan gedir. Şəhər adları. Dağlar, ama bir dağ ya da zirvədən gelsin. De artıq da ihtiyacı yoktur. Görsünüz. Üstüne xətt çəkin. Ama məsələn deyir ki, The United Kingdom, The United States of America, The Dominican Republic, The Czech Republic. Aha, qabağında de artıqlı ne? The Netherlands, The Philippines. Qabağında de verəcəm. Okay? Ama da The Ukraine deyə bilmərsiniz yoldaşlar. Neyse, bu hissələrini indi screen eləyərsiniz, götürərsiniz. Göl falan filan da var. Bu zirve de var. Okyan, çay var. Sahralar. The Sahara.
dessert. Mütləq. Və fə, nədir bu? Cəhətlərə gəlincə, arker işlər. Normalı cəhətdən qabağında deyil. The north, the south, the east, the west. Amma. Gələcəm. The north of Brazil, the south is of Spain. Yəni bu, şimal, şərq, cənub, gər falan filan. Bunlar da həmçin. Okay. Amma. Burada görsə, the north deyir. Söhbət north-dan gir, yəni şimaldan. Cənub şərqindən gir. Amma siz desəz ki, northern Brazil. Yəni burada söhbət şimali o sözdən getməsə, adam o təyindir. Söhbət Braziliyadan gedir. Söhbət İspaniyadan gedir. Bizə bir ölkə adlarının qarşısında de artikl olmuraq. Yəni, yer məkandan söhbət gelsə, de artiklını verməyəsiniz burada. Qitə adıdırsa, verməyəsiniz. Okay? Məsələn, northern Europe. Söhbət Europe-dan gedir, northern-dan getmir. Onca de artiklını verməyəsiniz. Amma prosto north desə, deyini verin geçsin. North America, north-dan getmir. Amerika, sadəcə north onu təyin, yəni Şimali Amerika, Cənubi Afrika, okay? De artiklını verməyəcəksiniz. Yəni, bu sadə bir şeydir. Dahası, küçə adlarını yazıb ki, özdə deyir ki, most city streets, əksər şəhər küçələri, yolları, meydanlar, parkların qarşısında olmur. Yəni, adlı da bunlar olmayacaq. Aeroportlar da yazıb, kilsə var, universitet var, Buckingham Palace var. Okay? Amma deyir ki, Royal Palace burada verib. İstisnalar var, gərək əzbəlliyək. Ya test üzərində əzbəlliyəcək, ya nəsə bir oxuyanda, eləyəndə, araşdırma aparanda, məqalə zad oxuyanda, xəbər filan oxuyanda, kitab oxuyanda oradan gözümüzə sataşacaq. Otel, teatr, muzey, başqa binalar qabağında dev verib. Yəni, bunlar skinin elib götürə bilərsiniz. Murphy'nin içində var zaten, axtara bilərsiniz. Sonra nə yazıb burada? The Bank of England, the Great Wall of China, in the off var içində. Adətən deyib de verəcək. McDonald's, Joe's Diner, Mackey's, olmasın Macy's olsun, yəni C oxunursa. Barclays, St. John's Church, verməyib. The Washington Post, the European Union, the HSR qəzet və təşkilat adlarının qarşısına de artiklını verir. Amma şirkətlər, hava şirkətləri bundan qarşısında olmayacaq. IBM. Okey, belə bu qədər yoldaşlar. Qarşıdan yeni il gəlir. Yeni il deyəndə miladi təqvimlə yeni kalendar ili. Hər nə olsa da yeni iliniz ondan sonraki, ondan sonraki, ondan sonraki, yəni bütün illər haqqınızda xeyirli olsun. Bərəkətli olsun. Sağlıqlı, xeyirli ömürlər hər kəsə. Yəni, tək dinləyənlərə, qulaq asanlara yox, hər kəsə. Belə, sağ olun, var olun, gecəniz. Dünya Azərbaycanlıların Həmrəli Bayramı münasibəti ilə də təbrik edirəm. Başqa heç nə, sağ olun, var olun, haqqınızı halal edin, gecəniz xeyrə qalsın.